10 noyabr 2020-ci il tarixdən indiyədək işğaldan azad edilmiş ərazilərdə miniyə düşmələrin nəticəsində 7 hərbi qulluqçu, 15 mülki şəxs həlak olub, 81 hərbi qulluqçu, 19 mülki şəxs isə müxtəlif dərəcəli bədən xəsarətləri alıb. Bu barədə Baş Prokurorluqdan bildirilib. Ermənistanın mina xəritələrini Azərbaycana verməkdən imtina etməsi nəticəsində insanlar miniyə düşür, həyatlarını, sağlamlıqlarını itirir. Bundan başqa Ermənistan 1-ci Qarabağ müharibəsində itkin düşmüş 4000-ədək Azərbaycan vətəndaşı barədə informasiya verməkdən yayınır. İrəvan eyni zamanda 1-ci Qarabağ müharibəsində əsir götürülmüş Azərbaycan vətəndaşları barədə məlumatlar da gizlədir. Azərbaycanın insan hüquqları üzrə müvəkkili Səbinə Əliyeva Ermənistan ambusmanının regionda sülh quruculuğuna zərb olan fəaliyyət haqqında BMT-nin insan hüquqları üzrə ali komissarı Michel Bachelet və Avropa Şurasının insan hüquqları üzrə komissarı Dunya Miyatov isə məktub ünvanlayıb. Məktubda deyilir ki, Ermənistan ilə Azərbaycan arasında mövcud olmuş münaqişənin başa çatmasına baxmayaraq, Ermənistan hərbi siyasi hakimiyyətinin təsiri və təzyiqi ilə Azərbaycanlılara qarşı aqressiya və dözümsüzlüyü təbliğ edən bəyanat və ifadələrin kütlə informasiya vasitələrində və sosial şəbəkələrdə davamlı olaraq təbliğ olunur. Regionda insan hüquq və azadlıqlarını ciddi təhdid edən bu vəziyyət Azərbaycan ambusmanını dərindən narahat edir. Ambusman Səbinə Əliyeva Azərbaycanlılara qarşı nifrət cinayətləri və nifrət nitqinə dair hesabat da hazırlayaraq beynəlxalq təşkilatlara ünvanlayıb. 30-da yaxın bir müddət ərzində Ermənistan tərəfindən Azərbaycanlıların hüquqları pozularaq onlar öz yaşadıkları el obadan didərgin salınmışdı və 1 milyon yaxın məcburi köçkünümüz və qaçqınımız çox təəssüflər olsun ki, öz dədə-baba yurtlarına qayıda bilmirlər. Azərbaycan ordusu, Ali Başkomandanımız Cənab Prezidentimiz İlham Əliyevin rəhbərliyi altında 2020-ci ilin sonlarında Dağlıq Qarabağ və ətrafındakı işğal altında olan bütün əraziləri erməni terrorist və erməni faşistlərindən təmizlədi. Azərbaycan ərazi bütövlüyünü bərpa etdi və mövcud münaqişə artıq tarixə çevrildi. Ancaq buna baxmayaraq, hələ də ermənilərin, Ermənistanın Azərbaycana qarşı nifrət hissi, nifrət siyasəti davam etməkdədir. Hələ də azərbaycanlıların o ərazilərə qayıtması üçün müəyyən maneələr var. Çünki birinci növbədə ermənilər işğal altında olmuş bütün əraziləri tamamilə məhv ediblər. Orada insanların yaşayabilməsi üçün mümkün imkanları sıfıra indiriblər. Bütün bizim tarixi mədəni abidələrimizi, bütün yaşayış binalarımızı tamamilə yox ediblər və bir sözlə orada bir vandal siyasəti həyata keçirdilər. Həmçinin hal-hazırda münaqişə sona çatsa da Ermənistan öz kapitulyasiya aktını imzalasa da ancaq həmin ərazidə bastırılmış təxminən 350 milyon Amerika Birləşmiş Ştatları dolları civarında minaları xəritəsini hələ də Azərbaycana vermək istəmir və nəticə itibarilə həmin ərazilərin minadan təmizlənməsi müəyyən zaman alır və bizim məcburi köçkünlərimiz və soydaşlarımız həmin ərazilərə qayıtması müəyyən dərəcə gecikdir. Ancaq bütün bunlara baxanaraq Azərbaycan öz öhdəliyini yerinə yetirir. Azərbaycan öz insanlarının, öz vətəndaşlarının hüquqlarını bərpa etmək üçün həmin ərazilərdə qayıdış proqramını sürətli şəkildə reallaşdırır və möhtərəm cənab prezidentimiz İlham Əliyevin də rəhbərliyi altında bu proses sürətli və çevik şəkildə həyata keçirilir. Azərbaycan öz vətəndaşlarının həmişə hüquqlarını qoruyubdur, həmişə insan hüquqlarının qorunması və bərpası üçün əlindən gələni edibdir və bu günlərində bu siyasəti uğurda həyata keçirir. Ancaq istənilən halda biz beynəlxalq təşkilatları çox təsir olsun ki, hələ də ikili standartlardan çıxış etməsinə görə qınayırıq və qınamalıyıq. Ombudsman tərəfindən hazırlanan sonuncu hesabatda da ermənilərin tək bu gün deyil, ötən iki əsr boyunca azərbaycanlılara qarşı nifrət hissi və nifrət siyasətini əks etdirən bu hesabat onu deməyə imkan verir ki, biz bu və buna bənzər bütün sənədləri beynəlxalq təşkilatlar arasında yaymalıyıq və beynəlxalq təşkilatların Ermənistana təzyiq edərək öz faşist siyasətlərindən əl çəkməyə məcbur etməliyik. Hüquq müdafiəçisi Əl-Məmməd Nuriyev deyir ki, Ermənistandan azərbaycanlılara qarşı nifrət cinayətləri və nifrət nitqlərinə baxmayaraq, Azərbaycan vətən müharibəsindəki qələbədən sonra 30 ildir işğal nəticəsində hüquqları pozulan vətəndaşlarının hüquqlarının bərpası sayəsində mühüm addımlar atır. Ən mühüm məsələ isə əlbəttə ki, Ali Başkomandanın rəhbərliyi ilə ərazilərimizin erməni işğaldan azad edilməsi və 100 minlərlə məcburi köçkünlərimizin öz yurdlarına qayıtmaq imkanı yaradı. Bu çox vacib bir məsələdir. Əlbəttə ki, buna qədər də məcburi köçkünlərlə bağlı
çoxsaylı sosial proqramlar, paketlər həyata keçirmişdir, onların mənzil şəraitinin yaxşılaşdırılması ilə bağlı. Amma işğaldan azad edilmə bu çox əhəmiyyətli bir məsələdir. Həmçinin yenə də bu il üçün 2021-ci il üçün 2,2 milyard işğaldan azad edilmiş ərazilərin bərpasına yönəlmişdir. Bu da hesab edirəm ki, əhəmiyyətli bir çox mühüm bir belə deyək ki, insan hüquq və azadlıqlarının qorunmasına veriləcək töhfədir. Qeyd edək ki, beynəlxalq hüququ heçə sayaraq məsuliyyətdən boyun qaçıran Ermənistan və onun qurumları məsuliyyətsizlik, insan hüquq və azadlıqlarına qarşı hörmətsizlik edir, hüququn ali prinsipinə etinasızlıq göstərir.